ses terapiyası sesimizin normal vəziyyətdə çıxması üçün icra olunan xüsusi ses və tənəffüs məşqləridir. Yəni xüsusi məşqlərdən istifadə edərək səsi normallaşdırırıq. Hətta bəzi xəstəliklərdə ancaq ses terapiyasından istifadə edirik. Bütün digər sahələrdə olduğu kimi səs xəstəliklərində də əsasən 3 cür müalicə üsulu var. Bu dərman müalicəsi və ya konservativ müalicə dediyimiz üsul. İkincisi cərrahi üsul, cərrahi müalicə, əməliyyat və bir də sırf səs xəstəliklərinə aid olan səs terapiyası dediyimiz və ya fonopedik məşqlər dediyimiz xüsusi terapiya üsulları. Qısa-qısa toxunmaq istəyirəm. Dərman müalicəsi adı üstündə bilirik. Onsuz da dərmanla müalicə edirik, yəni xəstəlikləri. Cərrahi müalicədə də müxtəlif cür əməliyyatlar edirik. Qırtlağın özündə və ya qırtlaqdan kənar. Bunlar haqqında ayrı-ayrı sonra geniş danışarıq növbəti videolarımızda. Bir də səs terapiyası. Səs terapiyası nədir? Səs terapiyası səsimizin normal vəziyyətdə çıxması üçün icra olunan xüsusi səs və tənəffüs məşqləridir. Yəni xüsusi məşqlərdən istifadə edərək səsi normallaşdırırıq. Hətta bəzi xəstəliklərdə ancaq səs terapiyasından istifadə edirik. Bəzi xəstəliklərdə kombinə terapiya edirik. Yəni həm dərman müalicəsi, həm səs terapiyası və ya həm cərrahi müalicə, həm səs terapiyası. Səs terapiyasından danışanda hər zaman məşhur Amerikan laringoloğu, səs həkimi Raymond Franco'nun bir fikri yadıma düşür. Kongreslərdən birisində bir geniş bir mühazirə oxuduqdan sonra ən son slaytda mənim nəticələrimin bu qədər gözəl olduğunu gördünüz. Amma bunun səbəbi tək mən deyiləm. Mən 10 çox üst səviyyəli səs terapevti ilə bərabər çalışıram, dedi. Və hər hansı bir əməliyyatda orqanda olan problemi aradan qaldırdıqdan sonra funksiyasını düzəltməmiz lazım olur ki, bunun üçün səs terapiyası icra edirik. Yəni, çox şaxəli bir müalicə üsulları var və bunları ayrı-ayrı və ya bir yerdə icra edirik. Səsdə hansı problemlər var sualına cavab verən zamanı dedik. Həm qırtlağa aid olan, həm qırtlaqdan kənar problemlər ola bilər ki, məsələn, ağciyərimizdən hansı bir problem ola bilər. Ağciyərdəki problemi aradan qaldırmamız lazım ki, səsimiz yaxşı olsun. Burun tənəffüsümüz normal olmaya bilər. Burun tənəffüsünü düzəltməmiz lazım ola bilər ki, dərmanla və ya cərrahi olaraq səsimiz düzələ bilsin. Yəni, çox şaxəli belə bir müalicə üsullarımız var ki, bunlardan hər hansı birini və ya bir yerdə istifadə edirik.